Gündem bərbat durumdadır. Artıq sular bulanıb. Elə həddə çatmışıq ki, aləmlə birgə efirlərə baxa bilmirik. Bu sözləri X Magazin proqramında müğənni Elvin Abdullayev deyib. Sənətsiz kişilərin qalmaqalından bezdiyini bildirərək at da çəkib. Qadınlar qalıb kənarda, kişilər qalmaqal edir. Bir-birinə nə gəldi deyirlər. Nə qədər Rusiyanın kanallarına izləməliyəm. Akşin Fatih son həftələrdə tanımışam. Yaxından tanımıram. Rastlaşmamışıq. Sənətçi olaraq onu qəbul etmirəm. Efirdə baxıb əsəbləşə bilərəm. Son trendə düşən manısına vay vay etdim. Son həftələr görürəm ki, kişilər bir-birinə söz atır. Nə olub? Buna biabırçılıqdır.